Və görmüsən bizim partiya sədrləri, siyasətçilər ümumiyyət hərəsi yanında səy bir adam gəzdirir. Belə bir o çünki onun yanında bu daha əzəmətli görünür, daha ağırlı görünür, güclü görünür. Bu gözəl qızların yanında fikir versəz, eybəcər bir podruqası olur, rəfiqəsi olur. Onun eybəcərliyi bunun gözəlliyini daha da qabardır. İşıq tutur bunun gözəlliyinə. İndi biz bax Azərbaycanda da bu mən görürəm də, məsələn üçün baxıram. İnsanlar məsəl üçün öz şəxsiyyətini təsdiq eləməmiş. Şəxsiyyətini təsdiq, insan öz şəxsiyyətini nədəsə təsdiq eləyəndə heç kimə tabe ola bilmir. Tabe olmaq da istəmir. Çünki bunun ayrıca özü var axı. Məsəl üçün soruşur, məsələn şəxsiyyətini təsdiq eləməmiş adamdan soruşsan ki, harda işləyirsən? Məsəl üçün tez müdirin adını deyir. Onun yanında işləyirəm. O ondan şəxsiyyətini təsdiq eləyir.